Yaxın qohumlarla, xala, bibi, əmi, dayı, uşaqlarla ailə həyatı qurmaq nə Azərbaycan dövlətçiliyinin qanunlarına görə nə ziddir, nə də dinin qoymuş olduğu bu xüsusda bir qadağa vardır. Sadəcə məsələyə biraz geniş aspektdən baxarsaq, niyə insanlar yaxın qohumla ailə həyatı qurmağı seçirlər? Bu barədə bir iki misal vermək istəyirəm. Birinci növbədə insanlar yaxın qohumla ailə həyatı qurmaq istəklərinin əsas altında yatan məqsəd evlilik öncəsi proseslərdə daha rahat addım ata bilməsidir, daha rahat addım ata bilməkdir. Belə ki, istər nişanlıq dövründə, istər bilirsiniz ki, bizim müəyyən gözəl adət-ənənələrimiz var. Belə ki, nişanlıq dövründə bayramlıq aparma və s. kimi xüsuslar, bayramlarda qız evinə getmə. Təbii ki, yaxın qohumla ailə həyatı qurduğun zaman bu proseslərdə hər kəs bir-birini anlaya bilər. Və yaxud da cehiz alma məsələsində, oğlan evi olub-olmama məsələsində insanların fikrinə görə yaxın qohumlar burada bir-birlərini başa düşə bilərlər. Və yaxud da bir başqa xüsus da ondan ibarətdir ki, gənclərin bəziləri belə düşünür. Əgər mən qohumdan qız alaramsa, artıq onun keçmişini araşdırmaya ehtiyac yoxdur. Gözümün qabağında böyüyüb deyə belə bir terim də var el arasında. Başqa xüsus isə ondan ibarətdir ki, valideyn uşağına deyir ki, abala gəl özümüzünkündən evlən, ətimizi yesə də sümüyümüzü atmaz məsələsi. Və gəlin qaynana münasibətlərində də yaxın qohumların evliliyinin daha uğurlu olacağını düşünülür insanlar tərəfindən. Çünki qaynana öz qohumlarından qız aldığı zaman o evə gələn gəlinə öz qızları kimi rəftar edə bilirlər və evə gələn gəlin isə yaxın qohumlarına öz valideynləri nəzərlə baxa bilir ki, bu da insanların düşüncəsinə görə gələcəkdə baş verəcək problemlərin ortadan qalxmasına, boşanmaların daha da azalmasına gətirib çıxarda bilər. Qeyd etdiyim fikirlərdən belə anlaşıla bilər ki, mən tamamilə yaxın qohumlarla, xala, bibi, dayı, əmi, uşaqları ilə ailə həyatı qurmasının tərəfdarıyam. Yox, sadəcə mən niyə yaxın qohumlarla ailə həyatı qurulur bu fikri səsləndirmək istədim, insanların bu düşüncəsini səsləndirmək istədim. Ancaq qeyd etmək istəyirəm ki, ailə həyatı qurarkən hansı prinsiplərə əməl edilməlidir başlıqlı videomuzu izləyərsəniz, o zaman yaxın qohumlarla ailə həyatı qurmadan belə o istənilən gözəl nəticə əldə edilə bilər. Çünki yaxın qohumlarla ailə həyatı qurma məsələsi hal-hazırda dünyada heç də xoş görülən bir məsələ deyil. Bunun da nəticəsi araşdırmalar nəticəsində, xüsusilə də tibbi araşdırmalar nəticəsində, yaxın qohumlarla qurulan ailə nəticəsində daha şikəst uşaqların doğulmasına gətirib çıxardığı söylənilir. Çünki qohum evlilikləri genetik xəstəlikləri ən çox artıran xüsuslardır. Belə ki, bu gün əngəlli doğulan uşaqlar əgər ümumi doğulan uşaqların 20%-ni təşkil edirsə, yaxın qohumlarla qurulan evliliyin payına burada daha çox hissə düşür. Dünyada yaxın qohumlarla qurulan evliliklərdə ölü və yarımçıq doğulmuş uşaqların sayı yaxın qohumlarla qurulmayan evliliklərə görə 2 qat daha artıqdır. Ancaq təbii ki, ailə həyatı qurmaq hər kəsin öz müstəqil fikridir və insanlar öz müstəqil fikirlərinə görə istər yaxın qohumlarla, istər uzaq qohumlarla, istər heç qohumluq əlaqəsi olmayan insanlarla ailə həyatı qura bilər. Ancaq təbii ki, bu zaman işin tibbi tərəfini, işin bioloji tərəfini, iqtisadi tərəfini və ictimai tərəfini də nəzərə almaqda fayda var.